Bax, Abdullayev, Allah bizdən xəcalət çəkir. Yaradan bizdən utanır. Bəlkə də daxildən pıçıldayır. Kaş ki, bu nankör bəşəriyyəti yaradınca yeni növ alaq otları yaradaydım. Heç olmasa ceyran cüyür yeyib ot doyardı. Bizdə heç o şeytanın acı amma dürüst ədəbi əxlaqı da yoxdur. Amma indi o brilliant siz olun, Abdullayev. Siz olun, gedin o qapının ağzına, kəsin o şeytanın səsini, yumun onun o murdar ağzını. Bizim əslində kim olduğumuzu sübut eləyin. Mən o avtobusda gec də olsa onun üzünü ağ elədim, ona yer verdim. İndi növbə sizindir. Hər kəsin zamanı növbəsi bir gün çatır. O həmişə qeyri-müəyyən vaxtlarda gəlir. Heç gözləmədiyin anda gəlir. Elə bir məqamda gəlir ki, ona nəsə eləməlisən, nəsə verməlisən, imkan verməyin o şeytan gülsün. Əminəm ki, o onsuz da əsəbidir. Bizdən bezib. Gah deyirlər o yoxdur, gah da deyirlər sənin başın, gah deyirlər o yoxdur, gah da deyirlər var. O isə öz rəyində deyir. Sənin başın haqqı, görərsən varam ya da yoxam. Gah deyirlər heç nəyə qarışmır. Gah da elə deyirlər, gah da belə deyirlər. Nə eləsin axı bu Allah? İndi de mənə, Abdullayev, siz ona brilliant olacaqsınız, yoxsa şeytanın qarşısında növbəti bir xəcalət? Nəysə, baxıram ki, Abdullayev, hələ də oturduğun yerdən tərpənmirsən. Nəysə, Allah səbirlidir, gözləyər. Sən də yaxşı-yaxşı düşün. İnsanlar bu dünyada namaz qıldı, qılmadı, fərq etməz. Hamısı bir ağızdan deyirlər ki, Allaha inanırıq, əlhəmdülillah müsəlmanıq və s. Həyat imtihandır, Allahdan gəlmişik, ona da qaydacaq, güya 1000 il imtihan verəcəklərini sanırlar. Amma insan öləndə bütün o fəlsəfələr elə bir anda qırılır ki, özünü tamam başqa bir həqiqətin içində tapırsan. Fəlsəfə bükülür öləndən sonra, Abdullayev. İndi mən sənə bir misal deyim. Dişi ağrıyan adam həkimə gedir, həkim onun damağına keydici iynəni vurur və o nahiyə elə keyir ki, adam heç nə hiss etmir. Amma həkim o soyuq kəlbətini əlinə götürəndə xəstə dəhşətli bir qorxuya düşür. Elə bilir ki, dişi çəkiləndə canı yanacaq. Kəlbətin ağzına tərəf yaxınlaşdığını görür. Onun dişinə toxunmasını hiss edəndə canı vahimiyə düşür. Qorxudan gözlərini bərk-bərk yumur. Birazdan gözünü açıb həkimə yalvarır. Həkim elə çəkin ki, ağrımasın. Həkim isə gülümsəyib deyir ki, artıq çəkmişik, bitdi. Bax, Abdullayev, bizim o uzun ömür dediyimiz imtihanımız, o bütöv həyatımız bax budur. O iynənin təsirində olduğumuz bir anlıq mülkü kimidir. Abdullayev, susub qalmısan, lal dinməz baxırsan, sonra da utanmadan deyirsən ki, biz insanıq, biz bəşərik. Xeyr, biz Allahın heçə getmiş, puç olmuş əməyiyik. Mən Allahın o sonsuz məyyusluğunu sənə necə izah edeyim? Təsəvvür elə, bir ata ömür boyu övladlarını yetişdirir, hər çətinliyinə dözür, ailəsini, uşaqlarını qorumaq üçün canını qoyur, amma o uşaqlar böyüyüb ayaq üstə duran kimi, özlərinə güvənən kimi atalarını aparıb qocalar evinə qoyurlar. Biz də eyni şey edirik, Abdullayev. Deyirik ki, Allah yaşlı başlı qocadır. Səmada bir taxtın üstündə oturub, əslində biz Allaha necə münasibət qurmuşuq, bilirsənmi? Biz Allahı qocalar evinə aparıb qoymuşuq. Onu həyatımızdan çıxarıb bir küncə atmışıq. Sadəcə bayramdan bayrama ya da işimiz düşəndə yanına baş çəkirik. Onu özümüzdən elə uzaqlaşdırıb, elə o tənhalığa da məhkum eləmişik. Abdullayev, bax, mənzərə belədir. Saysız hesabsız insan Allahı aparıb qocalar evinə qoydu. Allah isə orada tək tənha oturub yenə də onları gözlədi. Saysız hesabsız insan Allahın halalca pulunu kəsib mənimsədi. Sonra da elə həmin pulla Allaha qurban kəsdilər. Allahın öz puluyla ona minnət qoydular. Saysız hesabsız insan Allaha xəyanət elədi. Allah ruzi libasında gəldi, ondan rüşvət aldılar. Saysız hesabsız insan Allah yanlarında olanda onu görməzdən gəlib utandı. Allah yola çıxanda isə ona qarət elədilər. Hətta Allah evdə olmayanda gəlib onun evindən oğurluq edənlər də oldu. Ən dəhşətlisi bilirsən nədir, Abdullayev? Saysız hesabsız insan Allahı yerdə ayaqlar altında tapdalayıb, sonra üzünü göyə qaldırıb ona dualar, şükürlər elədilər. Nə böyük, nə tükənməz səbriymiş bu Allahın səbri ki, hələ də bizə dözür. Hər şeydə məntiq axtaranlar Allahın varlığına məntiq tapa bilmirlər. 5 qəpiyindən keçə bilməyənlər deyirlər ki, Allah dünyanın işinə qarışmır. Mənsə deyirəm ki, Abdullayev,
Allah dünyanın işinə qarışmır deyil. Allah sizdən bezib, Allah sizdən xəcalət çəkir. Bax Abdullayev, dünya müasirləşdikcə biz elə bilirik ki, Allahdan uzaqlaşırıq. Amma zaman gələcək bu texnologiya elə bir həddə çatacaq ki, bəlkə də o dəmir parçaları özü dilə gəlib sənin qulağına deyəcəklər. Əssalamu aleyküm. Bax onda Allah deyəcək ki, hə indi gedin diz çökün alçaqlar. Əgər desən ki, manaf bu mümkün deyil, yanılırsan. İlk kompüterlər 1 ton ağırlığında idi. Bir otağa az qalsın ki, sığmırdılar. Amma bax indi 1992-ci ildə artıq bir televizor boyda olublar, evlərə girirlər. Bu qədər kiçilən, bu qədər sürətlənən metal bir gün ruhun qarşısında diz çökəcək. Biz qasdığımız o salamı ən çox güvəndiyimiz o texnologiyanın dilindən eşidəcəyik. Abdullayev, biz özümüzü cırırıq ki, şeytan belədir, şeytan elədir, amma unutmuşuq ki, şeytan bizim hesabımıza öz mövqeyini qazanır, öz cənnətini qazanır. Əgər sübut etsə ki, o insan haqqında haqlı idi, bax, bizim üçün əsl rəzalət ondadır. Söhbət cənnətdən, cəhənnəmdən getmir, Abdullayev, söhbət tərəzdən gedir. Milyardlarla insan yığılsa, şeytan qədər ağır gəlmirik. Çünki bizim çəkimiz yoxdur, əzizim. Biz həqiqətən meymun kimiyik. Axı, niyə elə meymun olaraq da qalmadıq ki? Bax, Allah bizə bir rol vermişdi. Bizi bu dünya səhnəsinə çıxarmışdı. Amma biz o obrazdan çıxdıq. İndi Allah oturub o uca səhnədən bizə baxır. Şeytan isə kənardan əl çalır. Bravo uşaqlar, əla oynayırsınız. Hə, beləcə davam edin. Əhsən sizə. Allah bizə rol vermişdi ki, bəzilərimiz təbii ki, azad iradə ilə pis olsun, bəzilərimiz yaxşı, bəzilərimiz içində pisliyi çox olan yaxşı adam olsun, bəzilərimiz yaxşılığı çox olan pis adam və s. və ilə axır. Allah bizə bu qarışıq səhnəni yaratmağı tapşırmışdı. Amma nə oldu? Hamı öz bildiyini elədi. Hər kəs ssenarini cırıb atdı. Allah indi o səhnəyə əsəbi halda baxır. Bir yanda mələklər, bir yanda şeytan. Şeytan ilə hey pıçıldayır. İlahi, biz sənə demişdik axı bunu eləmə. Allah isə əsəbləşib cavab verir. Mane olmayın, hələ tamaşa bitməyib. Abdullayev, sən elə bilirsən Allah o yuxarıda oturub sadəcə baxır? Yox, o bəzən oradan işarə edir, nə isə tapşırır. Amma aşağıda ona qulaq asan yoxdur. Personajlar bir-birini qırır, bir-birini tapdalayır. İçəridən kimsə cılız bir səslə qışqırır. Eləməyin, Allah baxır. Amma o birisi qayıdıb ona gülür. Axmaq olma, o yoxdur. Axmaq olma, o yoxdur. Nə qədər ki tamaşa gedir, keyfini çək. Birazdan başqaları da gələcək, biz gedəcəyik. Bəziləri isə daha ağıllı görünmək istəyir. Deyirlər ki, əşi, Allah ssenarini yazıb gedib. İndi özü də bilmir ki, burada nə baş verir. Gah deyirlər var, gah da deyirlər yoxdur, gah da deyirlər qoyub gedib. Allah isə bütün bu səs gün içində təkdir. Bax, o vaxt şeytan gəlir onun yanına, qulağına pıçıldayır. Heç keyfini pozma ilahi. Bunlardan çoxdur. Sən yenilərini yaradarsan. Mən və mələklər sənə bəs eləyərik. Bu məlunlara baş qoşma. Onsuz da tamaşa bitəndə hamısı rədd olub gedəcək. Bax, Abdullayev, sən elə bilirsən Allah dinc dayanıb? Yox, o elə heç yeni senarilər yazıb göndərir ki, bəlkə bu bədbəxtlər öz obrazlarına qaydalar. Dəfələrlə göndərib. Amma bilirsən hər dəfə nə olur? O senarini gətirənləri elə səhnədəcə öldürürlər. Allah kənardan baxır. Bəlkə şeytanın və mələklərin tənəsindən qurtular. Bəlkə bu dəfə qulaq asarlar deyə ümid eləyir. Amma yox. Bax, senari gətirən adam yavaş-yavaş səhnəyə daxil olur. Onlar o vərəqləri alıb oxuyurlar. Amma işlərinə gəlmir. Çünki o senaridə rüşvət yoxdur, o senaridə yalan yoxdur, o senaridə mənəm-mənəmlik yoxdur. Mübahisə edirlər. Bağırırlar və ahırda Allahın höccət kimi göndərdiyi o adamı elə oradaca vurub öldürürlər. Sonra da qanlı əlləri ilə o senarini götürüb sətirlərin üstündən öz bildiklərini, öz murdar arzularını yazırlar. İndi də oturub o qanlı kağızdan bizə nağıl oxuyurlar, Abdullayev. Bax, Abdullayev, sən elə bilirsən ki, Allah sadəcə güclüdür, elə bilirsən hər şeyi var, ehtiyacsızdır, düzdür. O sən deyəndən də artıqdır, amma bir şeyi unutma, bir varlığın ən böyük gücü, həm də onun ən böyük zəifliyidir. Allah öz ucalığında tək idi, Abdullayev. İkinci bir Allah yox idi. O bu personajları, bu geniş iradəli insanı ona görə yaratdı ki, dərk olunsun, sevilsin. Mələkdən də güclü iradə verdi bizə. Amma nə oldu? Hamısı xəyanət elədi. Bəli, Allahdan heç nə əskilmədi. O yenə həmin Allahdır. Amma o istək, o əməl, o sevinç hamısı getdi.
İndi səhnəyə bax Abdullayev. Səhnə ssenari gətirənlərin cəsədləri ilə doludur. Allahın göndərdiyi hər elçini, hər haqq səsini bir küncdə boğub öldürdülər. Bir anlıq özünü onun yerinə qoy. Heç Allaha yazğın gəlmir, pis olmursan. Hər kəs planı pozub, hər kəs ssenarini öz xeyrinə cırbatıb. O qalaq-qalaq cəsədlərin, o dəyişdirilmiş qanlı vərəqlərin və bu soxa-soxun içində tək bir səs ucalır. Şeytanın qəhqəhəsi. Allah öz sonsuz əzəmətinin içində qərib qalıb Abdullayev. Başa düşürsən, sahib olduğu hər şeyin içində kimsəsiz qalıb. Bax, səhnəyə bax. Artıq ayaq basmağa yer yoxdur. Səhnə o ssenari gətirənlərin cəsədləri ilə dolub daşır. Personajlar o cəsədlərə ilişib yığılırlar, bir-birini əzirlər. Ölülərin üstünə ölülər yığılırlar. Gah da elə bir-birlərini qırırlar. Allah daha dözə bilmədi Abdullayev. O kənardan baxmağı dayandırıb səhnəyə girdi. Amma bilirsən nə oldu? Bir nəfər qaçaraq ona toxundu. Onu yıxdılar. Yaradanı öz səhnəsində yıxdılar Abdullayev. Gördün? Allah isə yenidən ayağa durub, yavaş-yavaş insanların bir yerə kütləvi şəkildə yığılıb diz çöktüyü yerə getdi. Bilirsən, orada nəsə böyük bir heykəl var. İnsanların Allah adına ucaltdığı, amma içini boşaltdığı o cansız daş parçası. Allah gah o soyuq heykələ baxır, gah da o heykəlin qarşısında diz çöküb, saxta dualar edən adamlara. O məyusdur Abdullayev. O öz heykəli qarşısında dayanıb. O səhnəni tərk elədi. Amma bax, şeytan hələ də oradadır. Amma o daha gülmür. O əlini ağzına tutub vəhşət içində baxır. Çünki səhnədəki o insanlar artıq şeytanın prototipləridir. Şeytan özü belə yaratdığı bu mənzərədən qorxur. Abdullayev, Allah artıq baxa bilmədi, ona görə də oradan kənarlaşdı. O əzəmətli yaradan bir kənara çəkildi. Mələklər başına toplandı, amma şeytan o uzaq küncdən baxır, amma daha gülmür. O belə dəhşətə gəlib. Nəysə, birazdan sonra şeytan yavaş-yavaş Allaha yaxınlaşdı və pıçıldadı. İlahi, nədir bu çəkdiyin istirab? Əgər bu yaxşılıqların vəfasızlığından qorxursansa, bu vəfası olmayan o məlunlara görə niyə özünü üzürsən? Əgər bu qədər əzab verirsə sənə, partlat bu səhnəni, altına qoyduğun o bombanı işə sal, bitsin bu tamaşa. Nə sən əzab çək, nə də onlar özlərini bir zibil sansınlar. Eşidirsən Abdullayev, şeytan Allaha and içir, deyir, and olsun sənə ki, mənim belə səbrim çatmır bunlara. Hələ bir utanmadan mənə lənət də oxuyurlar. Halbuki mən onlara daha heç nə öyrətmirəm, indi mən onlardan öyrənirəm. Mən əvvəllər daha günahsız idim. İndi bu insanların yanında mən mələk kimi qalmışım. Şeytan belə insandan qaçmaq istəyir Abdullayev. Biz hara getmişik gör. Görürsən, Allah təhdir. Amma get, heç olmasa sən o qapını aç. Sən sevindir onu. Başa düşürsən, o hər şeyi edə bilər. Dünyaları yoxdan var edər, ulduzları söndürər. Amma Allahın da edə bilmədiyi, aciz qaldığı bir şey var. O hər şeyi əldə etsə də, O bir şey əldə etsə, Allah da uşaq kimi sevinər. Bilirsən o nədir Abdullayev? O deyir ki, Abdullayev o qapıya gələ də bilər, gəlməyə də. Amma sırf mənim üçün, qorxudan yox, cənnət üçün yox. Sırf məni sevdiyi üçün gəlsə, bax onda mən sevinəcəm. Görürsən, kosmosun sahibi bircə azad iradəli bəndə nəvazişi istəyir Abdullayev. Bircə dəfə sənin üçün gəldim deməyini gözləyir. Bir cəhd elə ki, nə yapışmısan bu dünyadan? Əlindən almırlar ki, onsuz da verəcək də, alacaq da. Dur, nə yapışmısan bu rüşvət qoxulu stoldan? Allah o qanlı səhnə stoldan. Hər nəysə, Allah o qanlı səhnədən çıxıb gəlib bu qapıya Abdullayev. Dayanıb orada, səni gözləyir. Deyir, qoy, görüm bir gözləyim. Görüm heç olmasa bu Abdullayev bir səs verəcəkmi? Eşidirsən Abdullayev? Allah sənin qapını döymür. O sənin qapını açmağını gözləyir. Sən elə bilirsən ki, bir insanın vəfasızlığına dözmək çətindir. Amma bax, Allah gör milyardların vəfasızlığına necə dözür. Əslində dözmür. Bu dözmək deyil, bu dəhşətdir. Bax, indi o səhnəyə, yaxşı bax. Amma Allah daha səhnəyə baxanların arasında deyil. Nə də səni qapı ardında gözləmir. Qapı ardında artıq Allah yoxdur. Getdi mi? Yox, gedə bilməz. Bəlkə yenə səhnəyə girib. Amma o səhnə artıq cəhənnəmdir. İnsanlar o qədər çoxdur ki, aləm bir-birinə qarışıb. Köhnə cəsədlər çürüyüb, sürsümüyə çevrilib. Yenilərini isə böyük bir təpə kimi yığıblar və o təpənin dibində Abdullayev bir uşaq var. O uşaq cəsəd topasının içində ana ata deyə fəryad edir, ağlayır. Amma təpənin düz yanında
O leş qoxusunun yanında, o ölümün içində masa qurublar. Yeyib içirlər Abdullayev, kef eləyirlər. Uşaq ağlayaraq onlara yaxınlaşır. Uşaq o ağlayaraq o cəsəd topasına yaxınlaşır. Orada bir qadın cəsədi var. Cəsəd təpəsinin ən altında qalıb. Yalnız başı görünür. Uşaq o qadının başının bağrına basır, öpür, hıçqırır. Amma bir dəqiqə Abdullayev, şeytan qışqırır. Şeytan səhnənin ortasından fəryad edir. O uşağa tərəf baxaraq qışqırır. Çəkilin oradan, bəsdir, bu tamaşaya bir son qoyun. Artıq səbrimiz çatmır. Mən də digər mələklər də artıq cana doymuşuq. Şeytan bunları o uşağa baxıb deyir Abdullayev. Uşaq isə nalə qoparır. Ana deyə qışqırır. Sonra o uşaq şeytana tərəf dönür. Sonra şeytan uşağa tərəf bir də baxaraq qışqırır. Mədət! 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 Şeytan imdad diləyir. Deyir ki, burada bir adam olmalıdır ya yox. Uşaq şeytanın ağzını yummaq istəyir. Ona əsəbi halda baxır. Amma şeytan pıçıldayır. Onlara yaxın getmə, onlar insan deyil. Onlar başqa şeyə çevirirlər, səni vuracaqlar. Amma uşaq dinləmir. O üzünü şeytandan çevirib yeyib içmək masasına tərəf üz tutur. O yeyib içən masadakılara yaxınlaşır və deyir: "Nə olar kömək eləyin, anamı öldürmüsüz. Heç olmasa onu oradan çıxarmağa kömək eləyin. Atamı da tapın, nə olar. Heç olmasa ağlamağa bir yerim olsun." Və bilirsən nə olur Abdullayev? O masadakı adamlardan biri ayağa durub uşağa bir təpik vurur və uşağı itələyir. Uşaq o səhnədən mələklərin arasına yuvarlanır və o an ilahi pərverdigara bütün mələklər yerindən durur. Uşağın ətrafında təzimə dururlar. Hətta şeytan, o təkəbbürlü şeytan belə gedib səcdədə durur. Abdullayev, sən bu hörmətə bax, bu nədir belə? Uşaqdır deyə belə eləyirlər. Yox ola bilməz. Bu uşaq deyil, bu Allahın özüdür. Abdullayev, o uşaq o ağır addımlarla məyus halda səhnədən çıxıb getdi. Səhnə isə qaldı. İndi bax o səhnəyə. Əsl cəhənnəm odudur. Hər tərəf cəsəd, hər tərəf fəryad, hər tərəf qandır. Bir tərəfdə baş kəsənlər şərab içir, qırğınlarını qeyd edir. O biri tərəfdə tacirlər pul sayır. Amma dayan, bax o küncə. Səhnənin ən yuxarısında zəbanilər əllərində gürzlə gözləyirlər. Bəlkə də hər şeyi dağıdardılar. Amma bircə səhnə onlara mane olur. Bax o təpələrin, o vəhşətin ortasında bir ailə var. Bir ata, bir ana və bir də qız uşağı. Bəlkə də 12-13 yaşlarında olar. Yerə köhnə bir parça səriblər. Süfrə kimi. Süfrələrində nə var bilirsən? Quru çörək, bir də göy soğan və bir də yəqin ki batırdıqları duzdur. Onu duza batırıb elə şirin yeyirlər ki, onların o əski parçasından və bir-birlərindən başqa heç kimləri yoxdur Abdullayev. Ətrafda başlar kəsilir, pullar sayılır, amma onlar bircə o göy soğanı duza batırıb yeyəndə elə səmimi danışırlar ki, elə şirin gülürlər ki, və bu qədər hadisələrin içində Abdullayev, Allah nə səhnədədir, nə də tamaşaçılar arasında. Amma bax, şeytan və mələklər bərabər dayanıb o ailəyə baxırlar. O qızın göy soğanı həvəslə yeməyinə, atanın balasıyla, yoldaşı ilə o təmiz söhbətinə baxırlar. Bu qədər fəlakətin, bu qədər cəsədin içində ürək açan bircə onlar da Abdullayev. Kainatı ayaqda saxlayan bircə o süfrənin səmimiyyətidirmi? Səhnə artıq dözülməzdir. Cəsədlər o qədər çoxdur ki, artıq səhnənin altına bastırırlar. Sümükləri ora sıxışdırırlar. Bir küncdə rahiblər dua eləyir, bir küncdə aristokratlar, ziyalılar, özlərini bəyənən zadəganlar oturub fəlsəfə satırlar, siyasi söhbətlər eləyirlər, fatihlər dünyanı bölür, fəhlələr qan tər içində işləyir. Çox az qismdə uşaq yaxşı yaşayarkən, çox uşaqlar acından ölür, amma heç kimin biri-birindən də xəbəri yoxdur. Bircə o ailə Abdullayev, o göy soğan yeyən ailə artıq o süfrədən durmaq üzrədir. Mələklərin gözü onlardadır. Elə bil bütün dünya o süfrənin səmimiyyətinə baxır. Aman Allah! Bircə Allah yoxdur Abdullayev. Hara gedib? Harda gizlənib bu Allah? Və bax, şeytan yerindən tərpənir. O təkəbbürlü, o soyuq şeytan ayağa qalxır. Və elə bu an qız süfrəni yığışdırmağa başlayır. Anası da ona kömək eləyir.
Şeytan isə o yoxsul ataya səslənir. Səsi sanki milyonlarla insanın eyni anda bağırtısıdır. Otağın divarlarını, səhnənin divarlarını titrədir Abdullayev. Şeytan and içir. Abdullayev, inana bilirsən? Və bax, şeytan yerindən tərpənir və o ataya tərəf səslənir. Təsəvvür edirsən, iblis özünü insandan daha günahsız sayır. O ata isə, o yazıq ata şeytana elə pərt, elə pərişan baxır ki, sanki bəs biz kimə sığınaq deyir. Abdullayev. Manaf qorxa-qorxa səsi titrəyərək davam edir. Bax, şeytan o ataya baxıb ağlayır. O qoca iblis hönkürür. Abdullayev deyir ki, ilahi, mən yenə də deyirəm, mən onlara saymağı öyrətdim. Amma vurmağı və bölməyi özləri öyrəniblər. Elmi mən verdim, amma o ixtiraları özləri elədi. Mən belə düşünməmişdim. Yalvarıram, bağışla məni. Təsəvvür edirsən Abdullayev, şeytan o pərişan atanın qarşısında ağlayır. Mən bilməzdim. Mən nə bilim onlar başqa bir şeyə çevriləcəklər deyə fəryad edir. Səhnə isə əsl xaosdur. Müsibətlər, şənliklər bir-birinə qarışır. Bircə o ailə qalmışdı. Amma birdən səhnəyə adamlar daxil olur. Abdullayev, əllərində qılınc var. Yavaş-yavaş o 3 nəfərə yaxınlaşırlar. Həmin o ailəyə. Qızla ana hələ də gülür. Amma ata hələ də şeytana baxır. Qızla atanın şeytana baxdığının fərqində belə deyirlər. O qılınclılar düz onların yanına gəldi Abdullayev. Ananı vurub, elə çatdıqları anda ananı vurub yerə yıxdılar. Süfrə ananın əlindən düşdü. Duz yerə səpələndi. O 1-2 dənə qalan göy soğan da yerə düşdü. Çörək bir neçə metr aralıya yuvarlandı. Onlardan biri ananın üstünə cumdu. Biri də qızı yerə yıxdı. Ata isə hələ də şeytana baxır Abdullayev. Ata həm baxır, həm də ağlayır. Şeytan da ağlayır, hönkürür. Mən düşünməmişdim, amma belə əməli dəhşəti yox. Beləsini mən də gözləmirdim. O bu sözləri deyərək yenidən ilə səhnədən ataya baxmağa davam elədi. Bax Abdullayev, səhnə o vəhşət davam eləyərkən səhnə bir başqa rəngdədir. Elə bir göy qurşağı qana batıb. Bir tərəfdə fatihlər xəritə üzündə nəsə çəkirlər, pozurlar, bir tərəfdə toy çalınır, adamlar rəqs edir. Amma mərkəzdə cəhənnəm var. 10 nəfərdilər, 10 vəhşi. Atanı saxlayıb gözlərini açırlar ki, baxsın. Baxsın ki, arvadını və qızını necə zorlayırlar. Növbəyə durublar Abdullayev. Biri qızın üstündə, biri ananın. Qız qorxudan qışqıra da bilmir, səsi batıb. Nəfəsi kəsilib. O yazıq qız sadəcə qusur Abdullayev. O bayaq səmimiyyətlə yediyi göy soğan, o müqəddəs çörək indi onun ağzından qusuntu olaraq tökülür. Dünyanın ən təmiz neməti, ən böyük vəhşətin içində murdarlanır. Və tam o dəhşətin yanında Abdullayev, bir aristokrat qadın ətirlər içərisində sonsuz nurdan, gözəllikdən danışır. Yaradan gözəllikdir deyir. Bir hindli rahib donub qalıb. Nəsə çox sakitdir, gözlərini də yumub Abdullayev. Yəqin ki, Allah axtarır. Gic bəsərin biri gic bəsər. O tərəfdə isə 2 ateist oturub fəlsəfə satır. Yoxluğun sübutu yoxdur fikrini çürütmək istəyirlər ki, bir dəfənlik Allah söhbətini bağlasınlar. Onlar kefdən danışanda o biri tərəfdə ikinci vəhşi qızın üstünə keçir. Qız isə hələ də qusur. Göy soğan və qan Abdullayev, göy soğan və qan. Manaf Abdullayevin gözlərinin içinə dik baxdı. Səsi artıq titrəmir, buz kimi soyuq idi. Bax Abdullayev, yanında dindarı da olub ateisti də. Biri cənnət cəhənnəm nağılı danışırdı, biri də deyirdi heç biri yoxdur. Amma mən onlara dedim ki, cəhənnəm var, amma cənnət yoxdur. Sizin o təsəvvür etdiyiniz cənnət var ha. Bax o cənnət zorlanmış qızların, namusu tapdalanmış anaların, yetim qalan uşaqların naləsi ilə doludur. O cənnət ailəsi gözü qarşısında məhv edilən o bəxtsiz atanın fəryadından ibarətdir. Məzlumlar o cənnətin hər tərəfini bürüyüblər. Və bilirsənmi nədir dəhşətli olan? O insanların yaşadıkları o cənnət sizin qorxduğunuz cəhənnəmdən 1000 qat daha betərdir. Budur sizin cənnətiniz, budur sizin cəhənnəminiz. Siz elə bilirsiniz ki, cəhənnəm oldu. Yox Abdullayev, cəhənnəm o məzlumların cənnətindəki səssizliyə baxıb, hələ də cəhənnəm o məzlumların əzabına baxıb fəlsəfə satmaqdır.
Bax Abdullayev, səhnə artıq bir məzarlıqdır. İğnə atsan yerə düşməz. İğnə atsan yerə düşməz Abdullayev. Və o qanlı səhnənin kənarında Allah əyləşib. Və o qanlı səhnənin ətrafında Allah əyləşib. Şeytan gəlib onun yanında durub. Amma bax, hələ də o rahib səssiz vəziyyətdə Allah axtarır. Yanında Allah oturub. O isə hələ də xəyallarında Allah axtarır. Deyirəm axı, bu gicbəsərdir. Amma ən dəhşətlisi o qadındır, Abdullayev. Üst başı qızılla doludur. Sanki bir zərgərlik dükanını qarət eləyib. O ölü qızın yanında dayanıb deyir ki, cənnət də, cəhənnəm də elə bu dünyadadır. Kim yaşaya bilmirsə günah özündədir. Allah cəza verməz. Allah ancaq sevir. Sevə bilər. Təsəvvür edirsən, yanında bir qızın içaatı dağılıb. Bir ailə məhv olub. Bu qadın isə Allah sevgidir deyib öz qızıllarını sığallayır. Və o an Allah qəhqəhə çəkir Abdullayev. Allah o qadının axmaqlığına, o rahibin korluğuna, bu dünyanın bu iyrənc teatrına baxıb sadəcə gülür. Bax bura Abdullayev, bu qanlı xarabalıqda, bu üfunətli səhnədə o məzlum ailədən başqa bircə dənə günahsız tap mənə. Kimdir az günahkar? O qılınclı qatillər, yoxsa o qızıllar içində üzüb Allah sevgidir deyən riyakar aristokrat qadın, bəlkə o lal dinməz gicbəsər rahib? Allah yanındadır, o isə hələ də kör kimi göylərdə xəyal axtarır. Gicbəsər oğlu gicbəsər. Yoxsa o kef edək deyən ateistlər? Yox, Abdullayev, yox. Onların hamısının ruhu o qızın qusuntusunda batıb. Tribunaya bax Abdullayev. Daha doğrusu səhnəyə. Orada dizini döyə-döyə hönkürən o şeytanı görürsən. Bax, o ailədən sonra ən az günahkar odur. Çünki o sizin etdiyiniz bu rəzaləti görüb öz şərindən utandı. Siz nə etdiniz? Hamınız bir ağızdan lənət şeytana deyib aradan çıxdınız. İtirdiyinizi tapmayanda da ona lənət oxudunuz. Adam öldürəndə də bütün çirkinliklərinizi onun boynuna yıxıb vicdanınızı təmizlədiniz. Şeytan günah keçsidir. Amma şeytanın fəryadını eşidirsənmi? O deyir ki, sizin heç olmasa lənət etməyə bir şeytanınız var. Bəs mən kimə lənət oxuyum? Mən kimə lənət edim? Mən kimin üstünə atım bu iyrəncliyi? Sizin şeytanınız belə sizdən daha məsumdur Abdullayev. Çünki onun lənətləyəcəyi bir insanı belə yoxdur. O sizin şərin yanında süddən çıxmış ağ qaşıq kimidir. Bax Abdullayev, Allah artıq kül içində brilyant axtarmır. O artıq susub səhnəyə baxır. Amma sanki bu iyrəncliyi görmək istəmir. Amma şeytan susmur. O diz çökmüş halda Allaha yalvarır. Rəbbil aləminə xitab eləyir. Budurmu sənin verdiyin azad iradə deyir. Məni də bədbəxt etdiyin bu məlunları da. Sən eşq axtarırdın ey Rəbbim, tapdın mı? Budurmu sənin eşqin? Bax bu qanlı səhnəyə, bu dağılmış ailəyə, bu qusan körpəyə, budurmu sənin şah əsərin? Şeytan hönkürür Abdullayev, o min illərin qisasını, ağrısını qusur. Mənim günahım nə idi ilahi? Məni bunlara görə mi qovdun? Məni bunlara görə mi təzim etdirirdin? Adımı bədnam elədin. Hamı mənə məlun dedi. Mən bircə daş atmışdım, amma məni daşqalaq etmək üçün dağı yerindən oynatdınız. Mənə mərhəmət eləmədin, sadəcə möhlət verdin ki, bunları qiyamətə qədər yoldan çıxardım. Amma indi bax, mən onlara müəllim kimi getmişdim, amma şagird kimi qayıdıram. Mən kiməm ki, bunlara nə isə öyrədim. İnsan elə bir vəhşət yaratdı ki, artıq mən onlardan öyrənirəm şəri. Mən artıq öyrətmirəm, mən məğlub olmuşam, mən insana uduzmuşam. Səhnənin bir küncündə parıltılı bir studiya qurulub. 3 qonaq var. Bir qadın aparıcı, bir alim kişi və bir də qadın müğənni. O həm də aktrisadır. Hər şey elə mədəni, elə ziyalı görünür ki, amma səhnənin qalan hissəsində meyitlərin üfunəti aləmi götürüb. Aparıcı qadın gülümsəyərək deyir, sizi verilişimizdə görməyə şadam, siz bizim fəxrimizsiniz. Sizin kimi savadlı insanların çox olması xalqımızın gələcəyidir. Sonra ayağa durur,
Çünki leş iyi studiyanın içinə bürüyür, studiyanın içini bürüyür. Aparıcı əlindəki ətri hər tərəfə səpir, cəsədlərin üstünə bir parça atıb yenidən əyləşir. Amma əyləşəndə ayaqqabısına qan ləkəsi dəyir. O iyrənərək ayaqqabısını masanın altında gizlədir və saxta təbəssümlə davam edir. Mən inanıram ki, insanları cahillikdən qurtarmaq olar. Çünki artıq biz bilirik ki, və günü gündən də sizin elmi nailiyyətlərinizin faydasını da görürük. Sonra müğənni qadına tərəf dönür. Sizin səsiniz elə gözəldir ki, adam valih olur. Siz bu xalqın incisisiniz. Biz sizi çox sevirik. Allah sizi qorusun. O, həm müğənni, həm də aktris olan qadın cavab verir. Çox sağ olun, əsas odur, insanlar sevinsin. Mən də onlara həmişə gözəl mahnılarımı ərmağan edəcəyəm. Allah hamını qorusun. Bunu deyən kimi burnunu tutur. Çünki leş iyi artıq dözülməzdir. O ətir, o parça belə iyi kəsmədi. Elə bu an şeytan o ziyalının və o sənətçi qadının, o aparıcının və o qan ləkəli masanın üstünə bütün səhnəyə nifrətlə tüpürür. Səhnənin digər tərəfində isə fatihlərdən biri ölüb. Onu böyük ehtiramla, izdihamla aparıb möhtəşəm bir məqbərədə dəfn elədilər. Amma o zorlanan qızın atasını bir kənara zibilliyə atdılar. İndi itlər onun meydini gəmirir. Qızın anasını isə fatihlər özləri ilə apardılar ki, yenə də zorlasınlar. O yazıq qusan qızı isə bir əyyaş sürükləyib apardı. Meyit də olsa yəqin ki, niyyəti bəllidir, deməyə ehtiyac yoxdur. Və bütün bu vəhşətin ortasında o müğənni qadın, o xalqın indisi cəsədlərlə dolu səhnənin önünə çıxır. Orkestr çalmağa başlayır. Qadın oxuduqca qolundakı qızıl qolbaqlar bir-birinə dəyib cingildəyir. Aparıcı qadın və ziyalı kişi isə heyranlıqla əl çalırlar. O qadın aylı gecədən, ətirli yasəmənlərdən danışır Abdullayev. O oxuyur və mahnı bitir. Qadın televiziyadan bütün xalqa səslənir. Əziz xalqım, hamı şükür etsin, şükür, Allah nankörları sevməz. Siz nə qədər çox şükür etsəniz, Allah sizə o qədər çox verəcək. Mən buna inanıram. Mən Allahı sevirəm. Allah sizə şad firavan ömür, ailə səadəti versin. Bunu deyib, kənarda dayanan küçə fahişəsinə nifrətlə, acıqla baxır. Sonra sanki ona bir dilənçiyə sədəqə verirmiş kimi bir neçə rubl atır. Təsəvvür edirsən Abdullayev. Ondan sonra isə yavaş-yavaş yenidən studiyaya qayıdır. Səhnənin küncündə balaca bir uşaq var. Rəngi sapsarı, gözləri çuxura düşüb. O uşaq xəstədir Abdullayev. Əslində əməliyyat olunmalıdır. Yəni xəstəliyinin çarəsi var, amma pul yoxdur. Uşaq orada, o parıltılı studiyanın düz böyründə, kənarında sükutla ölümü gözləyir. Və elə uşağın düz yanında bir cavan qadınla kişi dayanıb. Kişi arvadına baxır, narazıdır. İstəyir ki, arvadının bədəni daha çox cəlb edici olsun. Və həm də bunlara görə çox narahatdır. O elə hey arvadının üzünün, sinəsinin, arxasının daha ehtiraslı görünməsini istəyir Abdullayev. Hətta bunun üçün fikirləşir də neyə bilərəm. İndi isə onu həkimə aparır ki, bir çarə eləsin. Uşağın əməliyyatına çatmayan o pullar indi bu qadının bədənini düzəltməyə xərclənəcək Abdullayev. Uşaq ağlayır və yalvarır. Sonra onların yanına yaxınlaşır. Onlar artıq xəstəxana binasına girməyə hazırlaşırlar Abdullayev. Qoymayın, mən öləcəm. Qadın isə uşağın başına sığal çəkir. Sanki bir pişiyi oxşayırmış kimi. Amma ağlı fikri öz yeni görünüşündədir. Dönüb ərinə deyir, hə əzizim, Allahın köməkliyi ilə istədiyin kimi də olacaq. Sən necə istəsən elə də olacaq əzizim. Sonra hər ikisi uşağa tərəf dönüb o məhşur, o iyrənc təsəllini verirlər. Allah böyükdür, Allahdan bərk yapış. Və budur. Onlar getdilər. Daha sonra küçədən bir gənc qız keçir. Əynində qəşəng paltarı var Abdullayev. O kapşonuyla başını örtüb, uzunboğaz çəkmələr də var. Yolun üstündəki cəsədləri tapdalaya keçir. Ətrafındakı ac küçə pişikləri isə onun
səslənirlər. Onlar çörək istəyirlər Abdullayev. Qız isə əlindəki bahalı pişiyini sığallaya-sığallaya özü ilə gəzdirir. O xəstə uşaq yanından keçəndə qız sifətini büzüb, addım başı dilənçi deyib keçir. Amma əlindəki pişiyi sevib öpür. Rəfiqəsi isə nə gözəl pişiyin var deyəndə fəxrlə cavab verir. Pişik saxlayıram, bilirsən də savabdır. Peyğəmbərimiz də belə buyurub. Uşaq isə onlara deyir, mən öləcəm, qoymayın, mən ölməyə qoymayın, yalvarıram. Həkim deyir ki, əlac var, əgər əməliyyat olursam mən sağalacam. Amma pulumuz yoxdur, xahiş edirəm, mənə kömək eləyin. Artıq dözmürəm. Mən sağlam yaşamaq istəyirəm, mənim sonumdur, anlamırsınızmı? Allah xatirinə, mən hələ də yaşamaq istəyirəm, ümid var. Mən dərs oxumaq istəyirəm, dostlarımla küçədə qaçmaq istəyirəm. Mən hələ cənnət istəmirəm, mən anamla, atamla bu dünyada qalmaq istəyirəm. Ay Allah, səsimi eşit, nə olar mənə kömək elə. Abdullayev, görürsənmi? Studiyada artıq yüksək fəlsəfi debatlar gedir. Aristokrat bir qadın, həmin o qadın özünü dünyanın bütün dərdlərindən uzaq sanaraq keçəl bir rahibin qarşısında əcaib, süni bir pozada dayanıb həzin musiqi sədaları altında dərin nəfəs alır. Sanki o da Allah'ı axtarır. O da kosmosa gedir Abdullayev. Gic bəsərlər. Uşaq titrəyən əlləri ilə qadının ipək paltarına toxunur. Gəlin bacı, kömək elə, öləcəm. Qadın qəzəblə uşağın əlini itələyir. Yüzündəki o nurani maska cırılır. Fikrimi yayındırma küçük. İlahi nurun özü sənə kömək olsun. Mən indi kainatla vəhdətdəyəm. Ona baxan keçəl rahib isə çoxdan yuxuya gedib. O oturduğu yerdə yatıb. Amma xoruldayarkən elə bilir ki, Allahı tapıb, haqqın dərgahındadır. Biri yuxuda Allah axtarır, biri isə əcaib bir pozada dayanıb. Bu laf gecə pozasına bənzəyir Abdullayev. Nur tapır, amma yanındakı uşağın ölümünə hamısı kördür. Studiyada yeni təkəbbürlü insanın daxili aləmini araşdırdığını deyən bir qadın daxil olur. O dodağının qaçı ilə yoxsulluğu mühakimə eləyir. Kasıbçılığı bacarıqsızlıq və tənbəllik adlandırır. Qadının səsi studiyada əks-səda verir. Pulsuz adam tənbəldir, bacarıqsızdır. Vəssalam, maddiyyatı olmayan insan bu həyata uyğunlaşa bilməyibsə özü günahkardır, deyir. Uşaq bu soyuq cümlələri eşidir Abdullayev. Titrəyən səsi ilə anasına sarılır. Mama, biz bacarıqsız olduğumuz üçünmü mən öləcəyəm? Mənim yaşamağım bacarığıma mı bağlıdır? Və bütün bunların ortasında şeytan səhnədən qışqırmağa başlayır. İllərdir şəri təmsil edən şeytan qışqırmağa başlayır Abdullayev. Amma o daha vəsvəsə vermir. O qəzəbdən titrəyir və bütün o studiyadakıların üzünə elə qışqırır ki, az qala studiya darmadağın olsun. Bəsdirin, dayanın, mən belə bir rəzaləti boynuma götürə bilmərəm. Sizin bu qəddarlığınız mənim minillik şərimdən də qorxuludur. Məlun it uşaqları. Şeytan dizləri üstə çökür və dəhşətli bir fəryad qoparır. İlahi mədəd! Mədəd, mədəd, yalvarıram sənə mədəd, bu bəndələrin əlindən məni xilas elə. Onlar uşağın ölümünə bacarıqsızlıq deyirlər. Mən belə insan görmədim, mədəd ya Rəbbil aləmin. Uşaq isə anasından ayrılaraq ümidlə ateistlərin masasına yaxınlaşır. Titrəyən səsi ilə deyir, mənə kömək eləyin, mən öləcəm. Həkim deyir ki, əlac var, əməliyyat olunsam sağalacam, amma pulumuz yoxdur, yalvarıram, kömək eləyin mənə. Amma masadakılar uşağa tərəf belə baxmırlar. Orada artıq 2 ateist yoxdur, daha çox ateist var. Onlar Charles Darwin babalarından söhbət eləyirlər. Təbiətin amansız seçməsindən danışırlar. Uşaqsa hönkürərək deyir, mən öləcəm, bizə pul lazımdır, yoxsa bu gün mənim sonumdur. Ateistlərdən biri mövzunu təkamülə bağlayaraq insanın meymundan yarandığını və başqa şeylərdən danışır. Nəhayət uşağın fəryadından narahat olub, ona bir laboratoriya hesabatı verilmiş kimi deyir. Bəsdir,
Ölümdən qorxacaq bir şey yoxdur. Doğulmamışdan əvvəl nə idinsə, öləndən sonra da elə o olacaqsan. Yəni heç nə. Uşaq hıçqırıqlar içində, axı mən kömək istəyirəm. Ateist çiyinlərini çəkir. Sənin bəxtin gətirməyib. Əgər 100 il sonra dünyaya gəlsəydin, bəlkə də tibb inkişaf eləyib, ölümsüzlüyü tapardı və sən onda xilas olardın. Amma sən bugünkü zəif həlqəsən və sonra masanın üstündən termodinamikaya aid ağır bir elmi kitabı götürüb uşağın qucağına atır. Bax, Allah dediyin o kəs bu kitabdadır. Bunu oxu və narahat olma. Onda biləcəksən ki, sən ölsən də atomların itməyəcək, kainatda yenə var olacaqlar. Sən sadəcə formanı dəyişirsən. Birdən Əzrail əleyhissalam Allaha səslənir. Düz səhnədə. İlahi, izin ver o termodinamika deyən məluna atomların bütün sirlərini elə bir dəhşətlə göstərim ki, varlığına peşman olsun. Mən onu bütün elmlərə vaqif eləyəcəyəm. Ya da yalvarıram, o uşağa kömək elə. Baxın, şeytan həzrətləri də belə artıq özündə deyil. O cəhənnəm əzabını kənara qoyub, vicdan əzabında boğulur. Bu insanlar bütün kainatın sistemini çöktürüblər. Mələk pərişan halda titriyir. Tək müdrik sənsən, ya Rəbb. Bizə əmr ver, bu səhnəni təmizləyək, hər şeyi yerlə yeksan eləyib, istəsəz yenidən başlayarıq. Gör neçənci nəsildir ki, eyni sualları verir, eyni zülm eləyirlər. Bunlardan adam olmayıb olmayacaqlar, ruhən çöküblər. Cəhənnəm dolub daşacaq, amma cənnətində adam olmayacaq ilahi. İlahi, ümumiyyətlə cənnəti niyə yarattın ki? Bilirdin ki, belə olacaq. Bu nə hikmətdir? Biz qərar gözləyirik. Bircə işarəm bəsdir ki, bu topalları yer üzündən süpürək. Görürsən, Abdullayev, səhnə necə qarışıb. İndi deyəcəksən ki, Manaf, sən hər şeyi şişirdirsən. Xeyr, mən şişirtmirəm. Allah hər şeyi məhz belə görür. Uşağın xəstə halını, aristokratın səssizliyini eyni anda, yəni bütün bu hadisələr, zamanlar və məkanlar bir-birinin üstünə yığılıb. Mən sənə bu dəryadan yalnız bir damcı göstərdim. Səsi daha da kəskinləşdi. Elə şeylər var ki, hələ danışmıram. Pislik o qədər çoxdur ki, artıq yaxşıları görmürəm. Bilirsən, yaxşılıq nədir, Abdullayev? Yaxşılıq artıq kiməsə xeyirxahlıq etmək deyil. Yaxşılıq sadəcə çarəsiz qalmaqdır. Kimin əli heç yerə çatmırsa, yaxşı adam olur. Çünki kim bir addım yuxarı qalxdısa, yerdəkiləri özünə at eləyir. Onları tapdalayıb keçir.